Deyilənə görə var Cavan Zeynallı haqqında. Deyilənə görə Cavan Zeynallı Rusiyada olan xanımla qastrol səfəri zamanı tanış olub. Elə bir şey var? Rusiyada. Aha. Moskvada yaşayanda bir gözəl Natasha xanım mən. Doğru deyirsən? Bəli, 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 bəli. Onu bilmirdi. O sevirdi. Bir daha mən mahnı oxuyurdum. Röya xanım baxır. Röya xanım əvvəl olub. Yox, o bilir axı. Ondan əvvəl olub. Çox danışmışıq. Övladınız da var ondan, ha? Qız övladınız. Baba görürsən. Yaxşı ki, bunlar getdilər Finlandiya. Var idi. Valla Moskvadan getdilər Finlandiya. Çünki onu aldı bir general, Rus generalı. O Finlandiya. Finlandiyanın sərhətdə orada böyük idi. Bu bunu aldı. Mənim Allahım var, mən bilirəm. Yalan danışmaq. Dedim ki, nə gözəl, mənim də qızım getdi Finlandiyaya. Getdi Finlandiya, so. Ona görə ildə bir dəfə zəngləşirik. Bir dəfə. Onu ilə bəsdir.